Azərbaycan futbolu haqqında müzakirə varsa, o məclisin başında Qurban Qurbanov olmalıdır. Və mən həmişə deyirəm, bilisiz məsələn var din, düzdür? Dinin öz alimləri var da. Bu adamlar həyatını bu dini öyrənməklə, bunun ə, belə deyə, müxtəlif dərinliklərini araşdırmaqla məşğul olurlar və baxırsan ki, bir dini alim var dəyində məsələn futbol. Futbolumuzun alimlərindən biri Qurban Qurbanovdur da. Bu həyatını futbola verib, bu gün baxırsan ki, necə biliklər mənimsəyib, bacarıqları var və bu adam orada gəlib Azərbaycan futbolu ilə bağlı tələviyyəli məsələlərdə öz ürəyini fikrini bildirməlidir.